Salam aleykum mənim gözəl, əziz, dəyərli izləyicilərim. Necəsiz? Allahın rəhməti, bərəkəti, sağlıq, iman, təqvası, bütün gözəlliyi üzərinizə olsun inşallah. Allah bütün xəstələrə şifa, mərhəmət eləsin. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin ki, onların sayəsində rahat gəzib dolaşa bilirik inşallah. Allahın izni ilə. Bu mənim sildiyim videolarımdır. İnşallah ki də yenidən yükləyirəm YouTube-a. Allahın izni ilə daha da gözəl baxış sayığa. Çünki bu mənim videolarım çox baxış sayı yığmışdı. Məcbur oldum ki, musiqiyə görə sildim təlif haqqına görə. Kanalım sizin sayənizdə irəliləyir. Sahadım da biraz artıb sizin sayənizdə. Siz dəstək olmasanız videolarım da elə getməz, saatım da artmaz. Allah hamımızdan razı qalsın. Bu videoları yükləyəndən sonra daha da gözəl videolarımız gələcək Allahın izni ilə. Şirniyyatlar hazırlayacağım. Ev vlogu, biraz Salih'i gəzdirmək istəyirik. Uşaqlar gəlsin, təkəmdən apara bilmirəm. Çünki özündən asılı deyir. Nəsə ona bir qıcıq nəsə verəndə əsəbləşir, əlimdən qaçır. Yaxşı olar Allahın izni ilə. Bir də sizdən xahiş edirəm ki, kanalıma abunə olub like verin, şərh yazın. Bir də videolarıma axıra qədər baxın. Sizdən xahiş edirəm. Allahımızdan razı qalsın inşallah. Amin. Axşamki canlımızla çox gözəl keçdi. Söhbət elədiniz. Mən də sizə söhbətinizə qoşuldum. Allah razı qalsın. Bugün də 20:00-da canlımız olacaq Allahın izni ilə. Bir ara vaxtlarda açaram, amma xəbər verəcəm sizə ki, canlıma gələsiniz. İnşallah ki, sağadımda olsun. Allahın izni ilə yaxşı olsun. Hamı YouTube açır ki, qazanc əldə eləsin. Mən də onlardan biriyəm. Dəstək olarsınız Allahın izni ilə. Allaha əmanət olun. İzləməyə davam edin. Allah sizi var eləsin. Mənim daimi izləyicilərim, neçələri mən sizi tanıyıram. Yeni gələn izləyicilər. Allah hamımızdan razı qalsın. Rusiya, Azərbaycan, Türkiyə, Özbəkistan izləyənlər var. Like verirlər, amma şərh yazmırlar. Amma ki, şərh yazın ki, mən də sizi heç vaxt unutmayım. Hər zaman gəlimizdə inşallah iz buraxasınız ki, mənim dəyərli izləyicilərim mənə dəstək oldular, var oldular. Çox sağ olsunlar. İnşallah, amin. Allah'a əmanət olun. Hər zaman Allah qarşısında dəyərli olun. Atdığımız addımlar hər zaman deyirəm ki, Allah üçün olsun, insanlar üçün yox. Nə edirsinizsə Allah əvəzini versin inşallah. Amin.